Ukrayna silahlı qüvvələri daha 11 yaşayış məntəqəsini Rusiya işğalından azad edib. Yeniyavaz.com xəbər verir ki, bu barədə Ukrayna Cənub Əməliyyat Komandanlığı məlumat yayıb. Bildirilib ki, Xerson vilayətində aşağıdakı yaşayış məntəqələri azad edilib. Novovorontsovka, Malaşestirniya, Novogrigorovka, Topolini, Kiyazovka, Krasnovka, Svobodni, Kamyanka, Prigoriya, Köçübeyevka və Avlovi. Qeyd edək ki, bundan əvvəl Zaporoji vilayətinin də Zatışa, Malinovka, Veseli, Zelenihay və Çervoni yaşayış məntəqələri yenidən Ukrayna silahlı qüvvələrinin nəzarəti altına keçib. Sizlər Astara və Lerik dağlarında yüzlərlə dağ çiçəyindən yetişdirilən 100% təbii arıcı vidadinin balını təklif edirik. Ekrandakı nömrə ilə əlaqə saxlayaraq şəfa mənbəyi olan baldan əldə edə bilərsiniz.